Hər vaxtınız xeyir olsun. Əziz Azərbaycan türkləri, türkə türkləri, İran türkləri, Əfqanistan, Pakistan və Asiya ölkələrində yerləşən bütün türk ölkələrində yerləşən türklər və bu ölkələrdə yaşayan əsali qardaş və qohum millətlər, hamınıza salamlar olsun. Mən yay ıı, tətilindən qayıtdım ıı, və qaydarkən mənumsız da hətta sakit okean sahillərində istirahət edərkən çalışırdım ki, orada şərait yox idi video çəkməyə və sakitlik istədimə görə mən bunu etmədim, lakin məlumatlardan xəbərdar oldum və e, öz bacarığım sə səviyyəsində e, istədim xalqıma müəyyən məlumatlar çatdıram. Və mən bu sakit okean sahillərində e, istirahət edərkən e, mən öz yerimi bildirmemek için bu yay istirahatında Casablanca adından istifadə edirəm. Ee, Casablanca bu Marokkandı yoxsa Tunisin paytaxtı da deyilsə Marokkan. Ka e, bunlar Casablanca'nı iz azdırmaq için istifade ettiğime görə elə ki, mən doğrudan Casablanca'ya getmişəm. Aslında Casablanca ispan sözüdür, mənası ah saray deməkdir. Yəni hər hansı öz istirahət daçasıdır da elə ağ rənglə. Onun, eee, istirahət, eee, evi idi, istirahət mərkəzidir və onu onu da e, həmin şəxs Kasablanka adlandıra bilər. Kasablanka İspan sözüdür. Casa e, saray, blanca ağ deməkdir. Yəni ağ saray, ağ ev. Necə Vaşinqtonda vəvolancımı hər öz istirahət yaşadığı yerdə Qasablanka adlandırabilər. Lap balaca kənd evi olsa da, əhəksən ağartsa da ona da Qasablanka deyə bilər. O da onun sarayı idi. Mən ə, sakit olarkən sahillərində istirahətdə olarkən dənizlərdə dənizin oşunun içinə səyahət elədim və orada Bir şey mənim diqqətimi çox cəlb elədi ki, oşunun özünün içində olan ə, canlılar, quşlar onların üçün nə qədər quvvətli, nə qədər ölçüsüz bir vəziyyətdədir. Yəni ə, hətta delfinlər belə ə, bizim oşuna gəldiyimiz 4 yerlik Yaxta deməyolar, yaxşı yaxtazad deildi. Doşdumun bir yaxtası idi. 4 amma 4 adamın yatdığı bir yaxta idi. Yəni çox da balaca deildi. Delfinlər bizim ətrafımızdan üzüb keçərkən, hoppanıb suya düşərkən mən müşahidə elədim, mən elə elə şey görmüşəm. Bizdə Xəzər dənizində suiti var da, ondan böyük heyvan görməmişik. Səbir elyin ki, bizim qayıqdan gəçək idi o, yaxta deyilən qayıqdan. Hələ təsvir eləyin ki, o ıı, o akula deyilən, o bizdən köpek balığı. O təsvir elə delfindən də bir 10 dəfə böyükdür. İndi təsvir elə o nə boydadır. Təsvir elə ıı, orada üzən ıı, kasatka deyilən ıı, ıı, Deməli, polinalar var, yırtıcı balinalar, onlar akulanda yiyirlər, akuloların yanında balacadır. İndi təsvir elə bu oşunda bu vəhşi heyvanların gücü nə dərəcədədir. Və mən oradan bir nəticə çıxartdım ki, özümə insan, millət öz yerində olarkən o elə vəhşi və güclü olur və ona qalıb gəlmək mümkün deyil. Mən vəhşi və güclü o mənada demirəm ki, insan vəhşidir. Yox. İnsan daha güclüdür öz yerində, öz ərazisində. Və e, bax bu buna görə də, məs buna görə də öz e, torpaqları səviyyəsində birləşməlidilər bir-biri ilə. Bax mən e, çıxartdığım nəticə ondan ibarət oldu. Onda biz güclü olarıq, onda biz öz torpaqlarımızı saxlaya bilərik, türk torpaqlarımızı. Burda Azərbaycandan, Ermənistandan, Gürcüstandan söhbət getmir. Bular qıraq qıraq e, deməli yalançörklərdir, hamısı yalançı yaradılan yaradılan ölkələrdir. Söhbət Türklərin tutduğu Asiya e, qətəsindən gedir və Türkiyədən gedir. İran türk e, imperiyasından gedir indi respublikası olacaq inşallah. Burada deməli Afğanistan, Pakistan, Çin və bu ölkələr ətrafında deməli biz əgər birləşsək, onda bizim gücümüz necə o sakit okeanın sularında üzən hədsiz gücə malik, hədsiz ölçüyə malik bel ki güclü bir ölkələrə çevrilə bilərik və bu bizim xilasımıza gətirib çıxarır. Zəif heyvanlar necə yiyilən kimi zəif ə, ölkələr də ə, deməli bir-biri tərəfindən yiyilir. Xüsusilə xristian qaçpəraslərinin türk ölkələrinə hücumu və türk torpaqlarını onların əlindən almağı aydın şəkildə görünür. Bu ruslardan asılı deyil. Täkcə ruslar belə deyil. Eyni zamanda Xristian xaçpərəstləri olan Avropa və Amerikada bu siyasəti yeridir. Örsüz bilirsiniz ki, əgər Rusiya ə, Rusiya necə Azərbaycan türk xalqının düşməni olan kimi, daha doğrusu İran türk xalqının düşməni olan kimi, türkçə türk xalqının düşməni olan kimi Afqanistan Pakistanın düşməni olan kimi e, eyni zamanda e, Avropa ölkələrindən o Avropa ölkələri eyni zamanda Amerikada Xristian e, ölkəsi olaraq bizim sərhədlərdə torpaq ələ keçirməyə çalışırlar və Ermənistanın yaradılması Rusiyayla əlaqəli görüksə də Rusiya əsasən onu e, İran Türk E, torpağının ölkəsinin əlindən alıb və Ermənlərə verib. Özünüz gördüyünüz kimi bu Avropa ilə birlikdə olubdu. Və e, Avropa, Amerika xalqları da rusların o barəsində işi, işinə rəvac verib. Yəni Ruslarla gizli danışıqlar gedib. O Malta adasında bu Malta çox belə e, rus və xristiyan e, sələfçilərin gizli işlərinin e, baş verdiyi bir adaddır. Çox belə məşhur adaddır. Onu yadınızdan çıxartmamalısınız. Maltanı bizim e, e, millət düşməni olan İlqam İlxam Qeydarov işdə or özünüz bilirsiniz ki, orada banklar banklara böyük məbləğlərdə pul qoyub. Bunlar hamısı xristianlığa xidmət edir və xristianlığa tərəf gedərək Azərbaycan xalqına divan tutur. Bu, bu Malta adasını yadınızda saxlayın. Mən bu, bu vaxt gələcək o, o haxta da bir çıxış ediləcəkdir. İndi keçək bizim ə, Azərbaycanda müvəqqəti Azərbaycan ə, Respublikasında olan vəziyyətə baxaq. Özünüz bilisiz ki, Rus və Qərb xaçbəraslərinin köməyi ilə Ermənistan Türkiyə ilə İrandan alınmış Azərbaycan, İran türk türklərin arasına bir zolaq kimi salınaraq Türkiyəni İran türklərindən ayırdılar. Və bu indiyə kimi də qalır və bizim hətta Türkiyənin ixtiyarı yoxdu, Germaniyan adlanan yalan çölkən ərazisinə ə, desin ki bura türk ərazisidir və Ermənistan ərazisi deyil. Fikir verisizmi? O o deməli xristianların ruslarla birlikdə torpaq ə, Asiya türklərindən torpaq qopartma əməliyyatı bu günə kimi amansızcasına davam edir. Amma bunun əleyhinə biz iş görməliyik və bu mümkündür. Bu isə əsasən ə, Türkiyədə nasıldı. Eee və ona görə də mən eee in Türkiyəndəki eee prezident olan Recep Sayım Recep Tayyip Erdoğan'ı bir neçə e, tənqid eləyəcəm, tənqid ed edəsəm çünki o tənqidə layiqdir. Erdoğan türkəsi e, səf çox böyük səhvlər edir siyasətdə. Erdoğan öz mənşəyi etibarı ilə dini hakimiyyəti təbliğ edir. Lakin dini hakimiyyət Türklərin əleyhinədir. Əgər kimsə dinlə məşğul olmaq istəyirsə, öz tanrı dininə, şərəfli tanrı dininə gedə bilər. Başını yerə vurub dalını qaldıran əm, ə, şərəfsiz, məsəlman dininə tərəf getməz. Ə, biz ə, yaşçılarımız öz dininə eləcə də biz insanlar, cavanlar eyni zamanda yaşçılar texnokratları hakimiyyətə gətirməli idi. Ancaq eləcə də Türkiyə, eləcə də İran, eləcə də ə, Pakistan, Afğanistan və bütün Asiya ölkələrində yerləşən türk xalqları ancaq texnokratların hakimiyyətə gəlməsi ilə ölkə güclənəsidir. İndi keçək ə, Bu yalançı, politikaçı, dilçi Erdoğan'ın e, kimlə işlədiyinə özünüz gördüyünüz kimi onun kardeşi, özü kardeşim deyir də. E, Bəli, siyasiyyətdə kardeş e, o, ola bilər, amma neçə il? Bunun da müəyyən müddəti olmalıdır və Türkiyənin vəziyyəti xarabdır, Türklərin e, Türkiyə təcili tədbirlər görməlidir. Ona görə də mən müqayisə edirəm Erdoğan'ın yanındakı kimdir? Mən deyiləm əlbəttə ki. Erdoğan'ın yanındaki teknokrat adlana bilən mən deyiləm. Erdoğan'ın yanındaki kardeşim dediği Rus ajanı prostitut antixoq kumarbaş oğrubaşı İlham Qeydarov işte. Və obrinin yanında da onu e, demək olar ki bu e, KGB polkovniki Gəlin Allahşükür Paşazadəni də e, Erdoğanın obresi yanında qoyaq. Bir yanda İlx İlxam Rus ajanı İlxam Qeydaroviç, digər yanında isə Azərbaycanın Şeyxülislamı KGB polkovniki Allahşükür Paşazadə. Ortada da Səbir eləyin ki, e, Rəcəb Tayib Verdovan. Din dinlə oğrubaşı bir yerdədir. Dinlə qəhbərlik bir yerdədir. Eee di, dinlə rus polkovnik olan Şeyxülislam bu dinə təhqirdir. Mən bilirsiniz bunu dinə təhqir hesab eləmirəm. Ona görə ki, İslam dini təhqir olması dindi və dünyada da təhqir olunur. Ələzə də xristian dinə, ələ bilmir ki mən xristian dininə xoşum. Qətiyəm, xristian bu orta şərqdə meydana çıxan bu tək allahlığın üçü də bir-birindən xarab dindi, çox ə, əxlaqsız bir dindi və biz qətiyən Erdoğan bu dində eyni zamanda bu oğrubaşı İlham Əliyevlə Rusajanı ortasında olmamalı. Bu belə bir ə, məndə təsəvvür yaradır ki, bəzi vaxtlar Rusiyayla Rəcəb Tayyib Erdoğan'ın sıx əlaqəsi belə bir tə, ə, məndə təsəvvür oyandırır ki, oğru bu ə, dinçi ə, Rəcəb Tayyib Erdoğan'ın özü də Rus ajanıdır. Əgər o Rus ajanıdönsə onun belə hərəkət etməyi ilə mən təəccüb edirəm. Və əgər bu siyasətdirsə, bu neçə il davam edəcə, ona da təəccüb eləyirəm. Bax bu bu mənim Ərdoğan haqqında dediyim. Və Ərdoğan nə ilə məşğuldur, onu da deyəcəm. Eləcə də Türkiyə nə ilə məşğuldur? Biz Türkiyəni Türklərə də mən müraciət eləyirəm, Türklər də ə, bu Ərdoğanın başını boş buraxmamalıdır. Dörd dillə sarayları bir-birinin dalınca saray tikir və s. -irə. Mən yenə də türk başçılarına deyirəm. Erdoğan belə eləyirsə, o böyük səf edir. O deməli oğurluqda şərikdir. Və e, türk başçılarının belə eləməyi türklərin evini yıxır. Eləcə də Türkiyəni. Türkiyə xalqı da özünə daha yaxşı, texnokrat bir başçı seçməlidir ki, xalq üçün çalışsın, Türkiyəni borcdan xilas etsin, Türkiyənin ə, gücünü daha da artırsın. Bu daha da mümkündür. Sözsüz ki Erdoğan'dan yüz 100 dəfə, min dəfə yaxşı baxçıların da meydana gəlməyi Türkiyədə mümkün olacaqdı. Bu amma çox böyük vacib lazımdır bizə görə. İndi Azərbaycan da bu Azərbaycan müvəqqəti ölkədir, necə Ermənistan müvəqqəti ölkə olan kimi ə, burada əsas ə, ə, türklərin xarici siyasəti, Türkiyənin xarici siyasəti İranda yaşayan 45 milyonluq türkün gücündən istifadə edərək bu ən böyük gücdür İranda. Onundan böyük millət yoxdur İranda. Deməli, İran türk hakimiyyətini bərpa etməlidir Türkiyə. Türkiyəmsə birinci borcu budur. Gebrus ruslara yalqaqlanmaq, rus ajanlığına e, girişməkdir. Erdoğan indi rus ajanı kimi özünü göstərir. Bu düz düz deyil. Erdogan Türkiyədə bütün ıı, silahlı qüvvələrindən istifadə edərək 45 milyonluq Türk xalqının İranda istifadə edərək İran ərəb mollalarını, şeyxlərini dəyişdirməli və İran'da Türk hakimiyyətini bərpa etməliydi. Və daha sonra onda Türkiyədə İran da öz əraziləri olan Azərbaycan və Ermənistanı ruslardan azad etməyi çox asandı. Tə onu ruslara tələb eləyə bilər və onu azad eləyə bilər. Amma İranla bir dək istə olmalıdılar. İran Türk e, respublikası olmalıydı. Və bu əsas məsələdir. Və Azərbaycanda da e, mən siyasi e, türk e, partiyaları öz ətrafımda birləşdirməyə çağırıram. Mən özünüz -öz bildi bildiyiniz kimi Azərbaycanda türk türkperliyi Azərbaycan Türkperliyi partiyasını yaradıcısıyam e, və bunu registrasiya etmə məsələlərdə deməli e, Azərbaycanda sözsüz ki bu rus ajanı olan oğrubaşı prostitut İlham Əliyev millət düşməni olan İlham Əliyev Azərbaycanın xeyrinə heç nə istəmir, xalqın xeyrinə. O xalqa ancaq müharibədə istifadə edib qırdırır, bir də xalqın pullarını soyur və ona ləhnə olmaq üçün mən Azərbaycanda bütün müxalifət partiyalarını mənim yaratdığım Türk Birliyi partiyasının ətrafında birləşməyə çağırıram. Və yalnız bu kömək edəcək ki, biz bütün müxalifətə Azərbaycanda gələcəkdə İranı birləşdirmək, İran və Türkiyə birləşmək üçün e, belə bir güclü e, partiya yara, yaradaq və onun ətrafında çalışaq ki, bu türk birliyinə aparsın bizi. Biz onda güclü olacağıq. Türk bir ölkələri birliyi güclü olur, olacaq. Ayıra-ayıq kiçik Azərbaycan heç nədir. Amma Azərbaycanın öyü tönə görə də soyulur oğurbaşı, millət düşməni olan Rus Hacjanovun İlham Əliyev tərəfindən və eyni zamanda Azərbaycanda prostitut tutlar hakimiyyətdədir ə e, iki şeyxülislamımız Allahşükürpaşazadə olmaqla. Allahşükür kişi kişilərlə cinsi əlaqədə olur, sonra qadınlarla cinsi əlaqədə. Pozğun bir adamdır, özünüz bilirsiniz. İlhan kimi. İlhan da pozğundur. Həm kişilərlə, həm qadınlarla əlaqədə olur. Ö özü də e, özünüz bilirsiniz ki, kumarbazlığa görə e, bunun başına da hər oyun gətiriblər eləcə dərbadını. Bular şəxsiyyətsiz ə çox belə kölə vəziyyətinə salınmış, indi də oğurluqdan başqa prostud, ən başqa əlaqələri olmayan bir hakimiyyətdir. Biz bunu mütləq dəyişməliyik. Türkiyə bunu dəyişmək üçün mə ə, bənim Azərbaycan Türk Birliyi partiyamı Türkiyədə registrasiya eləməliydi, propaganda aparılmalıydı. Yalnız düzgün partiya yaratmaqla Azərbaycanda Türk birliğinin əsasını qoymaq olar və Türk yəni müdafiə edəcəyi də budur. Bu olmalıdır. Mən texnokratam. Mənim yaratdığım superantibadi texnologiyası Azərbaycanın nəhayətən də çox pul gətirəcək. Mən Azərbaycan xalqına da müraciət edirəm. Mən hakimiyyətə gələrəmsə, daha doğrusu bu çox böyük mümkündür, əgər düzgünlük olsa, Türkiyə düzgün siyasət aparsa Azərbaycanında 4 günlük iş həftəsinə keçəcək. Osa bütün xalqımız 4 gün işləyəcək. Ondan çox işləməyəcək. 2 gün 4 gün işləyəndən sonra istirahət eləyəcək. Yerdə qalan e, 7-ci günü isə hərbi təlimlər keçəcəkdir. Və biz e, müharibəyə də mütləq hazır olmalıyıq. Eyni zamanda yaxşı yaşamalı və xoşbəxt olmalıyıq. Hətta məharbələr arası vaxtda belə, müharibə vaxtı belə. Biz xoşbəxt, eee, güclü xalq olaqsıq. Əgər biz 4 günlük mənim planımla iş həftəsinə keçsək, 2 gün istirahət, 1 gün isə hərbi təlim keçsək. Mənim planım ümumi şəkildə, mən qısacə olaraq sizə deyim. Sonra bu yenə də axırıncı olaraq mən yenə də Ə biləsən bizim bütün siyasətimiz Türkiyənin xarici siyasət strategiyasından asılıdır. Azərbaycan olma və itibadla bizim gücümüz azdır. Ə ona görə də ona görə də bizim bütün siyasətimiz ona görə də bizim bütün siyasətimiz Türkcan xarici siyasətindən asılıdır. Bu isə əsas ə, Türkiyə üçün mən əsas istiqamətlər deyirəm. Türkiyədə bir ağıllı hakimiyyət yoxsa türklərin başına yalançı müsəlman yox, müsəlmanlıq çox türkləri ziyan verən, türkləri alçaldan bir dindir. Deməli bunu xar Türkcan xarici siyasəti yeni Türkcan yeni prezidenti üçün və yax da Erdoğan özünü düzgün aparsa Deməli Çinlə yaxınlaşmalıdır. Eee Asiya ölkələrinin Birləşmiş Millətlər Təşkilatı yaradılmalıdır. Bu Çinlə birlikdə. Çin və Türk ölkələri birliyi. Bu ən güclü 2 ölkə olasıdır. Hətta e, Hindistandan da güclü olasıdır. Hindistan gələcəkdə bizə qoşulacaq. Və Türkiyənin bu saatki birinci məsələsi Azərbaycanda Hakimiyyət də şeyhliyət məktdir. Yəni İlham oğrubaşı, prostitut, xalqın bütün pullarını oğurlayan, xalqa divan tutan və belə bir e, rus aljanını e, Türkiyə mütləq e, ordumuzun və Türk ordusunun köməyi ilə, istehparatı köməyi ilə devirməliyik və İlham Əliyev həbs olunmalıdır. İlham Əliyevin sülahi hakiməti başçı məğə həbs olunmalıdır. Və e, Bu birinci işdir. Onun davancə isə Türkiyə İran'a hücum etməlidir. Türkiyə nədansə belə görkür ki, güya Azərbaycan uğrunda ruslarla müharibəyə girişmək istəyir. Bu boş şeydir. Ruslar qatqat -qat güclüdürlər. Ona görə Türkiyə NATO-ya müraciət eləmək fikri qalacaqdır. Amma İran'a hücum eləsə NATO da onun hamı razıdır ondan. İran'a hücum edib İran'da 45 milyon Türklə birləşərək İranda türk hakimiyyətini bərpa etməldi. Onda türk birliyi yaradılacaqdı. Türkiyə, İran türk ölkəsi tarixə min ill belə olub və Pakistan. Ondan sonra Çinlə birləşmək, ondan sonra Həssə Birləşmiş Millətlər Təşkilatını yaratmaq və beləliklə o Asiyada necə o Sakit Okeanın köpək bağlığı kimi və yaxud da ki daha iri e, heyvanları kimi öz öz yerində elə bir gücə malik olacaqdı türkklər birləşmiş türk ölkələri e, yaratmaqla eyni zamanda Çinlə eyni zamanda Pakistanla birləşməklə sözsüz ki Hindistan gələcəkdə əlaçsız şəkildə mütləq bu birliyə Asiyada qoşulacaqdı bax mənim e, sizə dediyim ə, bu istirahətdən sonra ıı, gəlib sizə yenə də və yenə də çatdırmaq istədiyim xəbərlər budur. Demək, Türkiyə daha güclü və daha düzgün siyasəti olan prezident seçməlidir və bu prezident, eee, türk ölkələri ilə ümumi siyasət aparmalıdır. Bu